Əndə, yəni məndəqbir xəbərini anlayışla, hürmətli qətəndaşlarım, biz burundan tatib bu xəbərlərimizdə, yək sözlügələrimizdə sözlümək əgəyişlə, biz otur şərq məsələsi bilən bizdən uyğurlarının alaqısı yox, təb qarab gəldik mi ya ki, nəmsəb əsə sözləşki zölülüydü yox, təb qarab gəlgən idik. Bugün əndə, məndə bir xəbər kəp qaldı, dovit orbitədə nəmə deydi? Səudi Ərbistan bilən Türkiyə birləşib, Suriyəgə əskəri çıxırdıqan boldu. Mavzulu xəbər 2-ci ayının 6-cı günü dovit orbiti deyilən qılındı. Xəbər mündaq başlandı. Səudi Dövlət Müdafiə Ministerliyi 2-ci ayının 5-ci günü 2-ci ayının 5-ci günü Riyad Suriyəgə quruqluq qısımlarını əvətiş təyyarlığını qılıb boldu. Dedi, kişini çöçdüğən gətini qıldı. Toluqlap qaytı xəbər tarqatqandı mətbuatqı mündaq dedi. Səudi təyyarlıqan Suriyəgə çıxırdıqan quruqluq qısımları bir nəticə min kişi bu işqi bəlkə Türkiyə maslış idi dəb görsətdi. 6-cı günü Bəhrəyinin Əngiliyyət turistik baş əlçisi yuqurqı oxşaş bayanat ilan qılıb, Səudi Ərbistan təyyarlıqan quruqluq armiya qısımlarıqı avaz qoşuduqallıqını və quruqluq qısımları təyyarlıqallıqını bildirdi. Oxşaşlı Ərəb Birləşmə Xəlqliliyinin müşündaq əskər çıxırış planı barlıqlımı aşqarılıdır. 2-ci ayının 4-cü günü Rusiya tərəb xəbər tarqıtıb, mündaq görsətkən idi. Rusiyanın igəlligən materiallarıqa və ya ki, topluqan materiallarıqa asaslanqanda, məsələn, nəmə deyimiz, Suni Əmrə arqılıq təyyarlıqan materiallarıqa asaslanqanda, Qarğandı Türkiyə, Suriyə çıqırasıdır, zor quruluş qılavatıdır. Suriyəgə təcavuz qılıb qırış mümkünlük intayin yox qırıyım. Amerika xoş müştatları 2-ci ayının 5-ci günü toğırdın toğırımında görsətdi. Səudi Ərbistanın Suriyəgə əskər çıxırış planını qollayımız. Bəhrəyin həm hayvən kəmi Asad hakimiyyəti qarışdırış meydanını ifadildi. Asad qarşı otur şərq dövlətlərinin meydanının Meydanıdan qarğanda Suriyanın vəziyyəti yəqin yerim yıldın biri yamallışıb gətdi. İranın pilallış bilən Rusiya, Suriya uruşu qatnaşqan dinkiyin Asad hakimiyyəti fürsətki erişib, 2016-cı ili kürgəndən başlayıb Asad armiyası, yəni Suriya, Bəşər Asad armiyası, cənvə ötküzülüb atqan Suriya məsələsi tinçlik söhbətidin fürsətdən paydılıb, Ökçilə armiyasını qatdıq bombardıman qıldı. Səudi Ərbistan və Türkiyə otur şərq rayında Suriyə Asad hakimiyyəti qarşı durğan vəkillik dövlətlədir. İki dövlət Suriyə ökçilərinin zihnini acırtı pul mal vələn qollab gəlgən. Bugün gəlgəndə Suriyə vəziyyətə qarab olduralmaydı. Suriyə Bəşər hakimiyyətinin iki qət'i qolluğu çülürə, İran və Rusiya, dəl müşündaq küllədə, dəl Türkiyə vələn Səudi Ərbistanın düşmünüdür. Türkiyə vələn Rusiya otursu yamanlı şivatqan özəra düşməllikdən başqa, Səudi Ərbistan, İrandın diplomatik münasibətini üzdəqallıqın cəkarlıqan kündün başlap, otur şərqdə diplomatik qarşılışı Suriyə məsələsi kəngiyib getişi mümkün idi. Bəhrəyin və Ərəb Birləşmə Xəlqliliyi Səudi Ərbistanın İrandın diplomatik münasibət üzgəlliyi əgişib bu dövlətlənimi. İran bilən diplomatik münasibətini üzgəlliyidin qarıqanda İşlərinin tərəqqiyyatı Moşi əndizgə oxşaş tərəqqi qılsa, otur şərqdiki dəniz qoltuqı ihtipaqı və Ərəb dövlətləri ihtipaqı təşkilatlarımı şu təşkilatları namda, şu təşkilatları namda Suriyəgə əskər çıxırışı mümkün. Suriyə işki uruşu işki tərəb qarşılışlıqa mühim uruş meydanı bulub qaldı. Bəşər Əsəd tərəb bulub Rusiya, İran uruşqı bir vasıta qatnışıdır. Rusiya Suriyəgə təcavuz qılğan küllərdən başlaplı Türkiyə qatlı qarşılış meydanını ihbadiləgən. Suriyə vəziyyəti aldıdı otur şərq dövlətlərindən oltıralmayı qəlişi bu bir xəl müqərərlikdir. Şunadan qarğandı, əgər Səudi Ərbistan bilən Türkiyə birləşib, Suriyəgə əskəri çıxırdıqan bolsa, o vaxtada İran bilən Rusiyanın pozisiyası qandaq buludu. Bu bir xətər əhval qovətəndəşim.
Biz bunun yan tarafından kısmen dikkat kılıp koyuyoruz. Çünkü bu rayında Uygur'un menfaatine vekillik kıldığında hiç nesi yok.